Üzü axıra, tez-tez. Bax hanımlar, qara bitib, zümrüd yaşlı var. 42-dən 50-yə qədərdi, super platyamız. Bax belə çox qəşəng qiyməti. Qiyməti 200 manat. 200 manat, davam. Novogodno başonka plasiya gəlib. Bax belə qısa, boyu bəstə xanımlar üçün, amma biraz dolu xanımlar üçündür. İki rəngdə gəlib. Qollar belə pışını fanardı, maraqlı paltardı, bax belə. Və yaxada da bax belə snijok mirvarilərlə çox qəşəng plasiyadır. Seva, neçəyədir paltalar? 300 manatdır. Davam eləyək. Bunu da sən yaxşı satırsan, Paftor gəldi, xanımlar. Bax, belə çox qəşəng toy paltarımız var, Paftor gəlib, əla plasiyadır. Bu jatıdır, bədənə oturur, belə qəşəng jatı plasiyadır. Neçəyədir, Seva? 130 manata. 130 manata, ya xanımlar, valla, heç neçəyə. Deyəndə heç neçəyə, mən libası nəzərdə tuturam, ha. Yəni 130 manat götürək pulu əlimizə, düşək Bakıya bu qara parça ilə. Görək bunu başa gətirə bilərik kimi? Məncə mümkün olmayacaq. Həqiqətən, yəni ona görə mən deyirəm ki, qiymətinə görə havaydı mallar. Davam eləyək. Bax, belə bir qəşən plasiya var. Qol fanar, atlas və üç bucaq yaxa, üç bucaq kürək. Belə rahat paltardır, hər yana giyərsiniz. Toya da, yaşa da, qonaq evinə də, yeni ildə də. Neçəyədir? Kürkləri də var, hamısı qiyməti 155. 150 manata xanımlar. Da bundan artıq nə olsun? Bax, bu paltar, hamının sevimlisi, xanım xatın ana paltarı. Bitti. Çox qəşəng plasiyadır. Neçəyədir? 120 manata. Ucuzluğa baxın podiumda. Daha belə ucuzluğun eləmişəm ha xanımlar. Hı-hı. Ən aşağı qiymət eləmişəm ki, minimum qiymət olmalıdır bizdə və salam, bax belə. Bax belə bir yaxşı paltarımız var, bədənə oturan, amma bədən bildirməyəndə. Bax belə teatr halını. Neçəyədir? Qiyməti 150 manat. Davam Sevçka, tez-tez, hər dəfə soruşuram neçəyədir. Sən desən daha yaxşı olar. Mən deyirəm. Aha, de. Bax neçəyədir? Bunun qiyməti 158 manat. Hmm. Ölçüləri də var. 40-dir. Bax belə bir plasiya göstərir. Çünki ucuzdur, qiymətlər istəyirəm səslənsin. Nə bugün istəyirəm ki, qiymət eşitsin cəmat. 150 manat. 150 manat. Bax 150 manat. Belə bir plasiyamız var, qəşəng. 50-yə qədər də 150 manat. Bax trikotaj, işə də giyinin, toya da giyinin. Belə bir don var. Mhm. İşlənməndir. Qiyməti bunda enib 120 manat. 120 manata xanımlar. Böyüklərində 50-54 manat. 50-dən 60 acın. Bəli, gedir. Belə bir donum var, bu da enib 135 manat. 135 manat. Bax, ən ucuz qiymətlər eləmişik. Çıxardan kimi qiymətdir. Qorxma qiymətindən, çünki su qiymətisən. Davam. Davam. Bax belə, əla plasiya gəlib. 42-dən 60 acan. Bax, baçonka. Çox toya da giyinin, işə də giyinin, qonaq evinə də. Qara bazıvı plasiyadır. Qolda bax belə bir qəşən işləmə var. Spoçkanı da taxarsınız. Bax, baçonka modeli, bax, forması budur. Dolu xanımlar üçündür. Neçəyədir? 150. 150 manat. Bundan son bir ədəd. Bax, bir dənə paltarım qalıb. Lax, bunu verəcəm sizə 80 manata. Gəlin, pay aparım. Bax, 80 manata. Valla 200 manatlıq paltardır. Belə bir donumuz var. Bax bu da bir dənə qalıb. Bir ədəd qalıb 44-də qiyməti 145 manatdır. Allah bay 120 manata kəmərini düzəlt ki video görsünlər. Bax yəni yaxada belə bir şey var və kəmər üstündə də belə bir dekor var. Kəməri də ona yaraşıq verir. Bax belə qəşəng paltarlardır. Bax bu da super plasiyadır. Bunu da endirdik bu günləri. 120 manata bax verəcəm sizə əzizlərim. Ölçülər də var ha biləsiz. Bax belə çox qəşəng, solid plasiyadır. Bu gün qiymətlər danışır, mən yox. Həqiqətən mallar özü gözəldir. Gəlin də yenə də bax buradan başdan gedirik axıra. Bax 100 manata belə bir plasiya verəcəm sizə. Qısa baçonka plasiya, bax belə qəşəng plasiya. Aha, sonra belə bir modelimiz var. 2 ədədimiz qalıb 46, 48. Bax bunu da 150 manata verəcəyik sizə, 150 manata endirimlə. Bax bunu da 150 manata endirimdən verəcəyik sizə xanımlar. Bax bunu da neçəyədir Sevçka bu qəşəng plasiya? Qəşəng plasiyadır. Bunun qiyməti bu bizim 225 manatdır. 175 manata endirimdən verəcəyim sizə. Gəlin aparın. Bu endirimə düşüb sıranı. Neçəyə? Bu 155 manat. 150 manata xanımlar. Bax bir sözlə görürsüz 200-300 manatlıq paltarlar indi olub 150 manat. Ki hər toya bax bir dənə təzə giyinəsiz. 200 manat alasız yoldaşdan, qardaşdan, oğuldan. 150-sini paltara verəsiz, 50-sini də salona. Vallahi. Bunumuz var
200-300 de toya salarsız oldu 500 manat. Kıymeti 135 manat. Devam. Böyle bir donumuz var. Bayağı aldılar indi. Nesiyyədə özüm qiymətə şok oldum. Ay xanımlar, bunun qiyməti səhv qoyulub. Nədirsə bilmirəm, başım çıxmır hələ. 95 manatdan bunlar şapa-şapa paltarı satır. Həqiqətən, bilməyəm daha indi. Öz qiyməti bu çıxıb ya səhv çıxıb. Keçək qabağa. 5 dəqiqə oturdum məndə. Bax, bunu soruşurlar bayağıdan. Snijok paltarımızı. Bu çox qəşən plasiyadır. Hələ yan-yana rəngləri göstər baxsınlar. 42-dən 50-yəcən cavan, bax, dolu gəlinlər üçün, cavan qızlar üçün. Yaxşı paltar neçiyədir? 135 manat. Ay maşallah, 135 manata. Görün daha ne istəyirsiniz? Belə bir donumuz var. Aha. Bunun da qiyməti 125 manat. 125 manat ey xanımlar. Ucuzduq. Podium ikinci mərtəbə. Bax belə gizli zona. Vallahi buranı tapan səsini çıxartmır ki, belə bir yer tapmışam ki. Burada bir paltarlar var şəhərin ortasında ikinci mərtəbədə sarayın yanında. Buranı tapan səsini çıxartmır, elə bütün toylara gedir, qohumlarını gətirir, gedir padruqalarını gətirir ki, qızlar sluşuysa, bu takoy mestu yanaşı ol. Burada belə paltarlar və belə qiymətlər var. Bax belə. 100 manata, bax 100 manata indirimlə. Hə? Hə? 100-ə verirəm də, qoy gəlib aparsınlar da. Bax xanımlar, Novqotda giyinərsiniz, yubileyə giyərsiniz. Laf bir ildən də soğuk çıxardın, yenə də Novqotda giyinin, moddan düşməyəcək. 215 manatadır bu. Super plasiyada, super, super, super. Bax, bu 2 dənə qaldı. Neçə dənə qalıb? Bəli, bitir. 8 dənə idi ya, maşallah. O qədər xoşuma gəldi ki, 2 seriyə vurdum, bildim ki, bəyəniləcək. 2 ədəd qalıb, yenə vuracam bundan. Kim istəsə, yenə gələr, alar. Bax, böyük bədən demişkən, böyük bədən bulardı. Bax, bular. Bax, daha kilo olurlar. 50-dən 60-acan plisi, boyu bəstə, amma... Bədən iri, forma iri, proporsiyalar belə deyim də, artıq çəkilər, çıxıntıları iri olanlar üçün çox yaxşı bir paltardır. 150 manata, bunu da deyim sizə. Bax, bu da 150 manat gəlin aparın, əzizlər. Heç, bax, elə bunları da verəcəm, heç vaxt emmirəm bunları, yaxşı paltarlarımızdır. Bax, bunları da 150 manata verəcəm sizə, bax bunu. Bundan da iki ölçüsü qalır. Bax bu da, baxın. Bunu da verəcəm sizə 100 manata xanımlar. Bax 100 manata. Belə bir model var. Trikotaj modeli də var. Kollarında belə işləmləri var. Ölçüləri qısa. Sabaha mənə qalacaqmı? Təbii ki, indi bağlayıb gedirik. Səhər tez gələrsiniz, əzizlərim. Çatacaqsınız. Bax bunun qolunun işləməsinə görə mən bu paltarı gətirmişəm Bakıya. Bax bunun qoluna və bu yaxadakı işləmə. Bax, biz Dubai'de olanda bu işləmələr çox bahalıydı orada, əl işi idi. Bax, belə bir plasiyadır, qəşən plasiyadır. Neçiyədir? 150 manat da. Bugün 150 manat günüdür ya. 200-300 manatlıq paltarlardır ya, biləsən. Geçirik. Bunu saxla, axıra sürprizi. Xanımlar, bax, belə bir gözəllik, belə bir özəllik. Aha, çox yaxşı paltarlardır. Çox gözəl paltarlardır. Neçiyədir? 210 manat. Endirək də bunları da. Əzizlər, gəlin bunları da yığın aparın 150 manata. 150. Hə, 150 manata. Canlıdan amma gələnlər üçündür. Ya bax, siyə bax. Hər canlıda deyirəm sənə. Bax, bu qiymətlər. Ancaq burada indi 222, 3 dənə 2 xanım var. Onlar üçündür. Yaxşı? Mağaza içində yox. Vəsio, bax bunlara da baxın. Bax, belə bir super plasiyadır. Baxın, kalye silyoska, bax, belə damlalarla. Çox qəşəngin, qəşəngi. Bax, belə bir plasiyadır. 150 manat. Bunu da çox bəyənirəm. Bax, bu da Snyajna Karalyevadır. Bax, Seba, bunu elə bir dənə toy ola, sən giyəsən. Derci nasibə. Da, eto tvoya plasiya da. Da. Çox qəşən plasiyadır. Belə bir donda. Aha. Güzəldir. Ölçüləri də var, 48-ə qədər. Aha. Qiyməti də həmçinin. Neçiyədir, Seba çıxan? 210 manat. 210 manatdır. 200 manata verərik. Bə, eto modeli. Hə, xanımlar, bax, bu zal Seba'nın zalıdır. Enib 150 manata verəcəyik sizə. Bitti, son bir ədəd qalır. Bundan da həmçinin son bir ədəd qalır. 46 ölçüdür, 46-48-ə gedir. Neçədir? Bunun qiyməti doja enib, bu da qiyməti enib. 165. 150 manata bax bu verəcəyəm, əzizlərim. Gəlin aparım. Valla məndən ucuzu Bakıda yoxdur. Varsa da deyin, biz sizə pulun üstündə bir dənə də paltar payı verəcəyik. Həqiqətən. Qalstuklar bax gəldi, bitti, 2 dənə qaldı. Neçəyədir Sevçiko? 140 manat, hə, əla. Duvoyka, bax bu duvoykanı da indi endirəcəm elə bax sizin eşqi bizə. Neçəyədir bu qəşənglik?
Bu gözəllik. 185-dən elə enib də 145 manata. Laf 130 manata verəcəm sizə. Ünvanı sonda deyəcəm əzizlərim. Bax bu. Hı-hı. 140 manatdır. Çox yaxşı paltarlardır. Bax qara şık plasiyalar. Bunlar başqa rəng tikilməyib, ay əzizlər. Heç bunlar başqa rəngdə qəşəng də görünməz. Neçəyədir bunlar? Baçonka. 140 manat. Valla indirmişəm, havayı veririk malları. Türkiye'den aldığım qiymətdən də aşağı verirəm bu dəqiqə. Boşaldırıq, ona görə gedirik təzə mallar üçün. Uca bahar kolleksiyası hazırlayırıq. Qışı bitirirəm, gəlin yığın aparın. 44-46 nənə paltarı neçəyədir? 145 manata. Bax bu jatı plasiyalar, boyu bəstə, baçonka forma giyənlər üçün. Velur jatı belə bir qəşəng plasiyadır. Bunun iri bir yaxşı sepi də olmalıdır. Üstündə görmürəm. 100 manata. Vay, bir dənə 100 deyə. Novqoda giyinərsiz, toya giyərsiz, yubileyə giyərsiz. Seva belə bağır şokla ki, on ştodzel idi. Hər canlıda bir dənə şok edirəm hamımızı. Bugün də belə elədik Sevçika. Bunun qiyməti enib 140 manat xanımlar. Vay, 140 manata belə bir yaxşı paltarımız var. Təzə 400'lük köhnə modeldir. Sentyabrdan gətirmişik. Satırıq. Bax belə. Belə bir donum var. Hə, bax bu da əla satdıq. 50-dən 60-a can. Neçəyədir paltar? 165. Super satdıq. Bundan yenə zakaz eləyərik. Hə, indi nə edirik? Keçirik bu sıraya. Hə, bax belə. Bu gün nə qəşəng səliqəli, akuratlı, canlı gedir. Səninlə. Belə bir donumuz var. Hə. Bax bu da çox yaxşı Chanel modeldir. İndi ümumiyyətlə moddur belə iri aplikasiya roza güllər, xrizantema güllər, akəsim. Aha. Qədər ölçüləri var, 42-dən 50-yə qədər. 150 manata endirəcəm sizin üçün xanımlar. Dalida'nın belə bir super plasiyası gəlib. Çox gözəldir, mən çox bəyəndim. Mən də, mən aşağıda kostümlarını sattım ucu. Qalmayıb, kostümları bir dənə qalıb. Bir bədəndir, özü də 44-dən 50-yə. Çox yaxşı paltar. Neçəyədir bu? Qiyməti 212 manat. 212 manat, lüks plasiya. Bax, bu da çox qəşən plasiyadır, çox hədsiz gözəl plasiyadır. Çox gözəl də qalır. Hə, başı bu liniya dizayner çox sövqlü. Mən çox bəyənirəm bu liniyanı. Əla plasiyalar hazırlayıb. 42-dən 50-yəcən necədir, neçəyədir? 200 manat. Bax, belə bir klassik xanımlar üçün plasiya göstərəcəm. Direktor, müəllimə, pedagog, nə bilim, bax, belə solidni xanımlarımız çoxdur da. Yəni, belə stil giyən. Bax, sizin üçün qəşəng paltarlar göstərirəm ki, toya da giyinin, yubileyə də giyinin, nişana da, xınaya da, hərəyə də. Daşı yeni ilə də. Çox yaxşı paltarlardır. Böyük bədənlərdir. Böyük. 58-ə qədər ölçü. Ay, sizə olur. Bax, lap elə 60-a da olacaq. Dərzim də var. Qəşən yığdırırıq, oturdurıq əyinə. Belə qısaldırıq, uzadırıq, hər şey eləyirik. Neçəyədir paltar? 150 manata. Görürsünüz, deyirəm də, bugün 150 manat günüdür. 150 manat da elə bilirəm ki, hamının büdcəsinə uyğun olacaq. 46 ölçüsü qalır. Qiyməti 235 manat. 235 lapını da 150 eləyəcəm əzizlərim. Bax, bu da 150 sizin üçün. Sonra Robert Cavalli'nin rəngləri bitib, qaram qalıb 2 dənə. Neçəyədir bu? 245. 150 eləyirik xanımlar. Bax, bu gözəl. Bu italyan şifonudur. Üstü bütün kristallardır. Ya, bunlar bahalı paltarlardır. Yəni, yoxdur Bakıda başqa firma, başqa yerdə bu modellər. 150 elədim. Bu qiymət də heç yanda yoxdur. Sonra da bax, belə bir qəşəng plasiyamız gəlib. Ütülüsü varsa orada, Xəçəbü səliqəlisi. Hə, bax xanımlar, bax bunun əvvəl nə rəngi gəlmişdi, göstər görsünlər. Bir dənə göy qaldı, təzdəndən rəng vurduq, bax belə bir qəşəy mamalar üçün rənglər vurmuşuq. Çox qəşəndi boykalardı. Neçəyədir Sevçika? 150 manat, bax bu da 150, gördün?